Hər bir insanın qəlbində arzuları, istəkləri, bu dünyaya və ya axirətə dair hədəfləri var. Bəzən bu arzular əlçatan görünür, bəzən qeyri-mümkün görünür. Lakin insan üçün ən doğru və ən təsirli yol dua etməkdir. Dua elə bir silahdır ki, təkcə o silahın iti olması kifayət etməz. Onun təsirli olması üçün güclü bir qola da ehtiyac var. Bəs güclü qol nədir? Güclü qol səmimiyyətdir. Sadəcə dildə deyilən sözlər əgər qəlbdən gəlmirsə, o dua həqiqi təsirini göstərməz. Yəni dil və qəlb vəhdət təşkil etməlidir. Həmçinin xeyirli əməllərin duaya çox güclü təsiri vardır. Həmçinin duanın qəbul olunma zamanlarını təsadüf etmək də duanın qəbul olunmasına ən böyük səbəblərdən biridir. Həmçinin duanın israrla edilməsi, ümidin itirilməməsi. Allahın Quranda bizə öyrətdiyi misallardan biri də budur ki, peyğəmbərlər, elçilər belə çətin anlarda ümidlərini itirəcək hala gəlib çıxmış, lakin tam da o anda Rəbbin yardımı onlara çatmışdı. Allah Teala buyurur: "Hətta idəstəy əsər rusul və zannu annahum qad kudibu ca'ahum nasruna fenujjiya men nəşə." Elçilərimiz hər dəfə ümidlərini itirdikdə və özlərinin yalancı hesab edildiklərini güman etdikdə, yəni artıq sonun çatdığını düşündükləri zaman, ümidlərini itirdikləri zaman köməyimiz onlara gəlib çatdı və istədiyimiz hər kəsi də qurtardıq.